Sumqayıt şəhərində yerləşən və el arasında Dərd Bazarı kimi tanınan Şərq Bazarı Ticarət Mərkəzi artıq fəaliyyət göstərmir. Buna səbəb bazarın Sumqayıt Şəhər İcra Hakimiyyətinin göstərişinə əsasən sökülməsidir. Gördüyünüz bu ərazidə Sumqayıt şəhərinin ən böyük ticarət mərkəzlərindən biri Şərq Bazarı Ticarət Mərkəzi yerləşir. Bir neçə ay öncə Sumqayıt Şəhər İcra Hakimiyyətinin rəhbərliyi tərəfindən bu ərazidə söküntü işləri həyata keçirildi və burada çalışan sahibkarlara söz verildi ki, yaxın müddət ərzində yeni müasir standartlara cavab verən obyektlər tikilərək onları istifadəsinə veriləcək. Lakin gördüyünüz kimi, üzərindən artıq 5-6 aydan çox müddət keçməsinə baxmayaraq, bu ərazidə heç bir tikinti işləri aparılmayıb və heç bir obyekt tikilərək sahibkarların ixtiyarına verilməyib. Bazar sökülərkən burada ticarətlə məşğul olan sahibkarlara 3 ay müddətinə yeni obyektlərin tikilərək təhvil veriləcəyi bildirilib. Lakin üzərindən 5 aydan çox vaxt keçsə də, ərazidə heç bir tikinti aparılmayıb. Bu isə vaxtilə ticarətlə məşğul olub çörək pulu qazanan sahibkarların haqlı narazılığı ilə nəticələnib. Nə vaxtdan burada işləmişsən? 92-ci ilin avqust ayından burada. Bax, bu söküntü işləri deməli başlayana qədər burada işləmişsiniz. Hamısını da burada. Nə işlə, nə çatmışsınız? Nə hansınız əlində elə belə fəhləli ilə. Fəhləli eləmişsiniz. Ayda, bax, bu söküntüdə sizə nə dedilər yəni? Nə ümit verdilər? Ümit verdilər ki, təzəsini çıxır. Təxminən neçə ay əvvəl? 4 ay bundan qalır. Ondan sonra da heç bir tikinti aparılmaz. Çünki gələk şərait olaraq aparılır. İndi məsələn gedib müraciət edirsiniz ki, burada niyə bəs bizim iş yerimiz sökülüb, niyə? Nə deyirlər sizə, hara müraciət edirsiniz? Gözü görmür ki, başına tüyməlidir. Və min nəfər, 2000 nəfər işləyirdi, kölə qazanır, ailə qazanır. Söhbət mənlə getmir ki, söhbət millətdən. Hazırda Şərq Bazarında fəaliyyət göstərən sahibkarların əksəriyyəti Xəlifə Ticarət Mərkəzinə köçürülüb. Onlar burada əsasən paltar və digər məişət malları satmaqla gündəlik dolanışıqlarını təmin edirlər. Lakin sahibkarlar Xəlifə Ticarət Mərkəzində yer pulunun baha, satışın isə əvvəlki kimi olduğunu deyirlər. Əvvəl mənim Şərq Bazarında bahadır, qiymətlər bahadır. Sərf eləmirdi. Sərf eləmirdi. İşsiz qalmışam. Şərq Bazarı bilmək istəyirəm ki, tez tiksin. 3 aya söz verdilər, tikmədilər. 5-4-5 ayı keçib üstündən tikmədilər. Zəmanət işsiz qalmışız. Problemlə əlaqədar Sumqayıt Şəhər İcra Hakimiyyətinin mətbuat xidməti ilə əlaqə saxlamaq cəhdlərimiz isə boşa çıxdı. Belə ki, dəfələrlə zəng etməyimizə baxmayaraq telefonlarımıza cavab verən olmadı. Ümid edirik ki, Sumqayıt şəhərinin rəhbərliyi söküdüyü bazarın yerində tezliklə yeni ticarət obyekti tikərək sahibkarların istifadəsinə verəcək və beləcə bu problem öz müsbət həllini tapacaq. Müşfiq Tofiqoğlu, İlkin Əzbov, İslamın Səsi.